Demək, DİM info test toplu 2025-dən, 2025 DİM infodan. Demək, biz neçənci sualda qalmışdıq? 24-ü izah eləmişdik. İndi keçirik 25-ci sualın izahına. Qaldığımız yerdən davam edirik. 25-ci sualda nə deyir? Demək, 25-ci sualda deyir ki, True Color sistemində kodlaşdırılmış raster qrafik təsviri 800x600 piksel ölçüsünə malikdir və bu təsvirin surəti 32.000 bit bölə saniyə olan modem vasitəsilə nə qədər vaxtda ötürmək olar? Əvvəl raster qrafik təsvirin nəyini hesablayaq? Həcmini hesablayaq. Baxın, indi 25-ci sualdan söhbət gedir. Baxın, 25-ci sual. Demək, 25-ci sualda əvvəl True Color rejimində əvvəl həcmi hesablayaq. Şəklin həcmini. Şəklin həcmi nəyə bərabərdir? H bərabərdir. A vuraq B, bir də vuraq M bit. Bu həcm düsturundan mən istifadə edirəm. H bərabərdir. Mənim həcm demək 24 bit. Biz bilirik ki, True Color rejimində 24 bitdir də bu. Düzdürmü? Yazıram 24 bit vurulsun. A-sı B-si nə qədərdir? Demək 800 vuraq 600 piksel. Vuraq 800 vuraq 600 pikseldir. Düzdür? Bu mənim həcmim. Aldığım cavab bitnəndir. Bitnəndir. Da bunu çevirmirəm. Niyə çevirmirəm? Çünki görürəm ki, mənim sürətim bit bölə saniyə ilə verilibdir. Vahidlər uyğunlaşsın. Sürətim nəyə bərabərdir? Sürətim də bərabərdir 32.000 bitə. Bit bölə saniyə. Onda mənim zamanım nəyə bərabərdir? Zamanım bərabərdir, T bərabərdir. Demək, həcmim nə qədərdir? Mənim həcmim 24 vurulsun, 24 bit vurulsun, 800, bir də vuraq 600. Bu nədir? Bitnəndir. Bitnəndir. Bölünsün surətə. Surətim nədir bəs? 32.000 bit. 32.000 bit bölək saniyə. Bu da mənim surətim. İndi bitlər ixtisar getdi. Burada 32.000-in 3 dənə sıfırı ilə bunlar ixtisar getdi. Baxırıq, 32 ilə 8-in özü ixtisar gedir. Aşağıda qalır 4. 24-ü 4-ə böləm. Yuxarıda qalır 6. Demək, burada nə qaldı? Bir dənə 0 qaldı. 6-ın da, demək, bu 6-ya vuranda 36, yanında bir 0. Nə oldu? 360 saniyə oldu da. Saniyədə qalxır yuxarı. Oldu 360 saniyə. Baxıram, baxın, 360 saniyə cavablarda yoxdur. Demək, dəqiqəyə çevirirəm. Yazıram 360 saniyə bölünsün 60-a. Bu da bərabərdir 6 dəqiqəyə. 6 dəqiqə. 6 dəqiqə oldu nə? C variantı. Demək, 25-ci sualda cavabımız oldu C variantı. İndi keçirik 26-cı suala. 26-cı sualda görək nə deyir? 26-cı sualda deyir ki, baxın, burada demək nə verilibdir? Burada Azərbaycan, Bakı, Respublika, bunların ayrı-ayrılıqda səhifə sayları verilibdir. Azərbaycanla Bakının birləşməsi verilib. Birləşməsi də biz bilirik ki, or birləşmədir. Ənddə kəsişmədir. Bakı ilə Respublikanın kəsişməsi 130 verib. Hər üçünün, yəni həm Azərbaycanın, həm Bakının, həm də Respublikanın bir yerdə, üçünün bir yerdə kəsişməsi də 5-dir. Gəlin əvvəl bunu quraq, bir dənə şəklini çəkək bunu. Demək, birinci Azərbaycan və Azərbaycan dairəsini çəkək. Sonra Bakının dairəsini çəkək. Bu da Bakı. Sonra bir də nəyi çəkirik? Bir də Respublikanın dairəsini çəkək. Bu da Respublika. Bunun da dairəsini çəkmiş olduq. Aha. İndi yazırıq. Bura olsun Azərbaycan. Bu nə qədərdir? 50. Səhifələrinin sayı 50-dir. Bakı nə qədərdir? Bu Bakıdır. Səhifələrinin sayı nə qədərdir? 80-dir. Sonra gəlir Respublika. Demək, Respublika. Səhifələrinin sayı nə qədərdir? 100-dür. Aha. Sonra üçünün kəsişməsi bir yerdə. Bax, üçünün kəsişməsi bu 5 bura düşdü. Düzdür. Sonra nə deyir? Sonra deyir ki, burada demək nə var?
Bakı ilə respublikanın kəsişməsi 30-dur. Bakı ilə respublikanın kəsişməsi 30-dursa, bax bu hissə. Bax bu hissəni deyir. Bax bu hissə ikisi bir yerdə 30-dur. 30-un 5-i buradadır, onda 25 bura düşür. Sonra burada deyir ki, Azərbaycanla Bakının birləşməsi 110-dur. Azərbaycanla Bakı bax bu hissədir. Bax bu hissədir. Bax buranın birləşməsi, bax bu hissənin birləşməsi, bax belə. Bax bu hissənin birləşməsi mənə 165-i verir. Amma demək burada bu 165-i verir. Belə üzr istəyirəm. Bu ikisinin birləşməsi mənə 165-i yox. Mənə verib 110-u. 110-u verib. 110-u verib. 110-dur bu. 110. Aha. Bunun ikisinin birləşməsi 110-dursa və üçünün də birləşməsi, bax bu 3 dənə dairənin birləşməsi 3'ü bir yerdə 160-dırsa, onda mən 110-dan, belə 165-dən 3'ünün birləşməsindən, mən bu 110-u ikisinin birləşməsini çıxsam, bax bu hissə qalar mənə, bax bu hissəni vermiş olar. Düzdürmü? İndi 165-dən 110-un çıxanda yerdə nə qalır? 165-dən 110-un çıxıram, yerdə qalır 55. Bura 55-dir. Demək, məndən nəyə soruşur? Məndən soruşur, məndən soruşur Azərbaycanla Respublikanın nəyin kəsişməsin? Azərbaycanla Respublikanın kəsişməsin, bax buranı. Azərbaycanla Respublikanın kəsişməsi də bax bu hissədir. Bax bu hissəni məndən soruşur. Bax bu hissəni məndən soruşur. Bu hissənin bir tərəfi 5-dir, buranı bilmirəm, burada bir x yazaram. Düzdür. Mən bax bu hissə Respublikanındır, bax bu dairə Respublikanındır. Bu dairənin içi, bax bu dairənin içi mənə nəyi verib? Mənə verib 100-ü. Onda mən x-i, 5-i, 25-i, bir də 55-i cəmləyəndə bu mənə 100-ü vermiş olar da. Gəlin cəmləyək. 165-dən 110-un çıxanda 55-i qalır. Bəli. Bunu yazıram bura. İndi demək, nə edirəm? Gəlirəm x-i, bunu buradan yazım. Demək, mən x-i, 5-i, bir də 25-i cəmləyəndə mənə nə? 25-i, bir də 55-i. Demək, mənə cəmləyəndə nəyi verir? Respublikanın özünü verir, yəni 100-ü verir. Buradan da mən 5, 25 elədi 30, 30-un üstünə demək 55 gələndə elədi 85. X üstə gələk 85 bərabərdir 100-ə. X də bərabərdir neçəyə? 100-dən 85-in çıxıram, qalır 15-i. Aha. Mən x-i burada tapmışam 15. Amma məndən nə istəyir? Baba bu hissəni istəyir. Həm 15, həm də 5-in cəmin. Onda yazıram. 15 üstə gələk 5 bərabərdir neçəyə? 20-yə. Demək, bu hissə mənə nəyi verdi? Mənə verdi 20-ni. Cavab oldu E variantı. 26-cı sualda cavab nə oldu? E variantı olmuş oldu. İndi keçid aldıq 27-ci suala. Görə 27-ci sualda nə deyir? 27-ci sualda deyir ki, məlumdur ki, cəmi 240 megabayt məlumat ötürülür. Ümumi mənim məlumatım nə qədərdir? Yəni haşım 240 megabaytdır. Deyir, məlumdur ki, 240 megabayt məlumat ötürülüb. Aha. Sonra deyir ki, nəzərə alsaq ki, vaxtın ilk 1/3 hissəsini ötürülmə sürəti 3 vuraq 221 bit saniyədir. Yəni vaxtın 1/3 hissəsin nə qədər ötürüb? Hansı sürətlə ötürüb? Demək, 3 vuraq 221 bit saniyə sürətlə ötürüb. Lap yaxşı. Qalan vaxtı vaxtın 3/1-i gedibsə, yerdə 3/2-si qalıb da, düzdürmü? Qalan vaxtda, yəni 3/2 teyyədə 9 vuraq 220 bit bölə saniyə sürətlə gedibdir. Deyir, verilənlərin ötürülmə vaxtını müəyyən eləməliyik. Biz burada bizdən t-ni soruşur. Gəlin əvvəl əlimizdə olanlarla hesablayaq. Demək, neynirəm? Vaxtın 3/1 t-nin, vaxtın 3/1 t
3də 1 t olanda vaxtın 3də 1 hissəsi 3də 1 t olanda hansı sürətlə ötürülür? 3 vuraq 2 üstü 21. Yazıram 3 vuraq 2 üstü 21. Nə? Bit bölək saniyə. Bit bölək saniyə. Sonra üstə gələk, heç bunu yazmasaq da olar. Üstə gələk, qalan vaxtı 3də 1 t gedəndə yerdə qalır 3də 2 t. 3də 2 t-yə nə qədər ötürübdür? 9 vuraq 2 üstü 20 bit bölək saniyə. 9 vuraq 2 üstü 20 bit bölək saniyə. Sürətlə nə olubdur? Gedibdir. İndi nə edirik? Demək, ümumi məlumatda 240 megabaytdır. Ümumi məlumatda 240 megabaytdır. Yazıram ümumi məlumat 240 megabayt. İndi 3'lər ixtisar gedəndə, baxıram 3 üstü 21'dir, bu da 3 üstü mənfi 1'dir. Bu eləyir necə? 3 üstü 20. Elədimi? 3 üstü, 3 üstü yox, 3 vuraq 2 üstü 21'dir bu. 3 vuraq 2 üstü 21. Demək, 3'lər ixtisar gedir. Burada qalır, demək, 2 üstü 21 t, 2 üstü 21 t. Üstə gələr, 9 ilə 3 ixtisar gedir. Burada qalır 3. 3'ü də, 2'ni də 2 üstü 20'ye vuranda 2 üstü 21 eləyir. Düzdürmü? Olur 2 vuraq 3, vuraq 2 üstü 21. Yəni 6 vuraq 2 üstü 20. 6 vuraq 2 üstü 20 t. Sonra bərabərdir, bərabərdir. Görürəm ki, bu tərəflər nədir? Elə bunu olduğu kimi saxlayayım əvvəl. 240 megabayt. İndi baxıram. 221'dir, bu da 6 vuraq, 6 vuraq, 6. Vuraq 2 üstü 20 t'dir. Bunların hər tərəfi mən 2 üstü 20'yə bölə bilərəm. Biti 2 üstü 20'yə böləndə bitdən mən biti megabitə çevirə bilərəm. Düzdürmü? Bitdən megabitə getdiyim üçün bitlər olduğu kimi qalır. Mega azdan çoxa gedirəm. Neyinirəm? 2 üstü 20'yə bölmüş oluram. Düzdürmü? İndi gəlin bax bu qayda ilə davam eləyək. 2 üstü 21'i mən 2 üstü 20'yə böləndə bu mənə nə verir? Bu mənə verir 2 üstü 1, yəni 2 t. 2 t. Üstə gələk. 6 vuraq 2 üstü 20'ni də 2 üstü 20'yə böləndə 2 üstü 20'lər ixtisar gedir. Burada da qalır 6 t. Bərabərdir. Axı bunlar bitnəndir. Belə megabitnəndir. Elə biti 2 üstü 20'yə böldüm, megabitə çevirdim. Bərabərdir. Burada 240'ı mən neyniyərəm? 240'ı vuraram 8'ə. Vuraram 8'ə, megabitə çevirərəm. İndi bərabərdir 240 vuraq 8 yazaram. İndi 2 t'nin üstünə 6 t gələndə eləyir 8 t, bərabərdir 240 vuraq 8. Burada 8'lər ixtisar gedir. T bərabərdir, saniyə də qalxdı yuxarı. T bərabərdir 240 saniyə. Aha. Məndən nə ilə soruşur? Vaxtı dəqiqə ilə soruşur 27-ci sualda. Vaxtı dəqiqə ilə soruşduğu üçün mən 240'ı da 60'a bölərəm. 60'a bölərəm və taparam neçəni? Demək, sıfırlar ixtisar getdi. 24'ü də 6'ya böləndə 4. 4 dəqiqə düşdü. Cavab oldu nə? 4 dəqiqə. Yəni 27-ci sualda cavabımız oldu D variantı. Ümid eləyirəm aydındır. İndi keçirəm 28-ci sual nümunəmizə. Demək 28'də nə deyir? Deyir ki, mənim 223 bit bölə saniyə sürətlə, bu mənim sürətimdir. Sonra internetdə bu A, B-dir, şəklin pikselləridir və 32 saniyə deyir yüklənmişdir. 32 saniyə. Bu da mənim zamanımdır. Və qrafik təsvirin palitrasındakı rəy çalarlarının sayını soruşur. Böyük yeni soruşur. Mən böyük yeni tapmaqdan ötürü əvvəl kiçik yeni tapmalıyam. Aha, lap yaxşı. Əvvəl mənə verilənləri yazıram. Mənim surətim verilibdir. Surət bərabərdir 223 bit bölək saniyə. 223 bit bölək saniyə. Aha, bax bu mənim surətimdir uşaqlar. Zamanım nə qədərdir? Zamanım da 32 saniyədir. Yəni 205 saniyədir. Mən bilirəm ki, mənim surətimlə zamanım verilib. Mən buradan həcmimi tapa bilərəm. H bərabərdir 223
Bit bölək saniyəni mən vuraram, bölərəm nəyə? Belə vuraram nəyə? Üzr istəyirəm, bir dəqiqə. Mənim surətim 223 bit bölək saniyədir, düzdürmü? Surəti, və bu surəti vuraram nəyə? Zamana. Vuraram 205 saniyə. Saniyələr ixtisar gedər. 223-ü 205-ə vuranda bu mənə verər demək nəyi? 228, demək saniyələr ixtisar getdi, bit qaldı. 228 bit. Mənim həcmimi də tapdım, 228 bit. Baxıram ki, burada mənim A, B piksellərim verilib. Mənim həcmim, demək, şəkil informasiyamın həcmi nəyə bərabərdir? Mən şəkili tapmaqdan ötürü, qrafik informasiyanın həcmini tapmaqdan ötürü mən hansı düsturdan istifadə edirdim? H bərabərdir. A vuraq B piksellər, bir də vurulsun M bitdir, dərinlik. Məndən rəng çalarını soruşur, böyük yeni soruşur. Böyük yendə bərabərdir 2-nin üstü balaca yen. Yəni dərinliyi tapıb 2-nin üzərinə atanda bu mənə rəng çalarını verir. Rəng çaları da böyük yendir. İndi mən nə edirəm? Mən gəlib buradan əvvəl H-ın verilibdə A, B piksellərim də var burada. Yazıram A vuraq B, A-nın B-nin əvəzinə yazıram 4096 vuraq, düsturda yerinə qoyuram da. Baxın, burada yerinə qoyuram. 4096 vuraq, 4096. N-i bilmirəm. M bit bərabərdir həcm. Həcmim nə qədərdir? 228 bit indi tapdıq. Demək, 4096 212-dir. Yazıram N bit bərabərdir. N bit bərabərdir 228 bölünsün 4096. 4096 neçədir? 212-dir. 212 vuraq 212-yə. Bu da bərabərdir. 228-i 224-ə böləndə neçə eləyir? 204 eləyir. 204 o da bərabərdir 16 bitər. Aha. Mən 16-nı tapıb tez gedib cavabı nişanlamıram. Mən N-i tapdım. Baxın, bax bu N-i tapmışam hələ ki. Bax bu N-i tapdım. İndi mənim düsturumdakı böyük N yoxdur. Bu N-i tapandan sonra gəlib böyük N-də N-in yerinə qoyuram. Yazıram böyük N bərabərdir 2 üstü N. Bərabərdir 2 üstü N-i neçə tapmışam? 16 tapmışam. 2 üstü 16. Bax bu mənim nəyim oldu? Rəng çalarım oldu. Rəng çaları. Buna bəzən rəngli də deyirlər və yaxud da rənglərin sayı da deyirlər. Rənglərin sayı da deyirlər və s. Amma bu böyük N-in bir dənə adı var, o da dərinlikdir. Dərinlik. Bu da belə. Demək, cavab nə tapdım? Cavab tapdım 2 üstü 16. Baxın, görüm 28-ci sualda 2 üstü 16 hardadır? Baxın, B variantındadır. İnanıram, aydındır. İndi növbəti suala keçid alıq. Növbəti sualımız demək 29-cu sualdır. 29-cu sualda görək nə deyir? 29-cu sualda deyir ki, 66 səhifədən ibarət olan mətin sənədin ilk 2 səhifəsində 256 vuraq 512 demək 512 pikseldən ibarət 64 rəng çaları. Burada 64 rəng çaları mənim böyük yenimdir. 64 rəng çalarlı palitra ilə rənglənmiş qrafik təsvir, bura qədər qrafik təsvirimi verir. Digər səhifələrinin hər birində orta hesabla 16 sətir və hər sətrində Unicode əlifbası ilə kodlaşdırdığına görə 2 bayta vurmuş olacağım. Unicode əlifbası ilə kodlaşdırılmış 16 simvol var. Demək, mənim bir dənə kitabım var, mətnim var. Həmin mətnin içində mənim nəyim var? Həm mənim şəklim var, həm də mənim nəyim var? Mətnim var. Verilmiş kitab həm şəkillərdən ibarətdir, həm də nədən ibarətdir? Mətndən ibarətdir. Baxın, həm ayrı-ayrılıqda həm mətnin, həm də şəklin, informasiya həcmlərini tapıb onları nə etməliyəm? Toplamalıyam. Gəlin indi başlayaq məsələmizin həllinə. Hı -hı. 29-cu sual. Görək nə deyir? Birinci bunun nəyini tapmalıyam? 66 dənə səhifəm var mənim. Deyir ki, 66 səhifədən
66 dənə səhifəm var. 66 dənə səhifədən burada demək ilk iki səhifəsində qrafik var. İlk iki səhifəsində qrafik var. Bax, bunun iki səhifəsində qrafik var, şəkil. Qalan 64 səhifəsində mətn var. Bunların hər ikisində həcmini tapmalıyam. Demək, həcm iki səhifədə qrafik varsa, gəlin əvvəl qrafik informasiyamın həcmini tapım. Yazıram nə? 2 səhifə vurulsun. Nə? 256. Demək, şəkil informasiyamın həcmi nəyə bərabərdir? H bərabərdir. A vuraq B, bir də vuraq M bit. Aha, bir səhifədə olan informasiyamın həcmidir də bu. Bir dənə səhifədə yerləşən şəkilimin həcmidir. İndi məndə deyir 2 səhifədədir. Ona görə 2 vuraq. Mənim A-m, B-m baxın belətdir. Nədir? 256 vuraq 5 son 2. 256-nı yazıram 2 üstü 8. Vuraq 5 son 2-ni yazıram 2 üstü 9. Bir də vuraq. R çaları 64'dür. Bu mənim böyük yenim 64'dür. Onda mənim balaca enim 6 bitə bərabərdir. Bax, 6 bitə bərabərdir. Bir də vuraq 6 bit. Bu da bərabərdir. Demək, bu nə eləyir? Demək, ixtisar eləyəndə ən axırda həm aldığın cavab bitlə eləyir. Həm 8-ə, həm də 8-ə, həm də 1024-ə, yəni 213-ə bölsəm, bu mənə verəsi 192 kilobayt. Bu mənim şəkilimin həcmi. Şəklimin həcmini tapdım. İndi digər səhifələrinə baxıram. Digər səhifələri, sətri, nə bilim, simvolu görən kimi bilirəm ki, mətn informasiyamın həcmidir. Yazıram H mətn. Bunu qırmızı ilə yazım, bilinsin. Yazıram belə H mətn informasiyamın həcmi bərabərdir. Demək, mənim 66 dənə səhifəmdən ikisi qrafik idi, istifadə elədim. Qalan 64'ü mətndir. Yazıram nə? 64, 206 səhifə vurulsun. Sonra 16 dənə sətir var, 2 üstü 4 vurulsun. Sonra Unicode əlifbasında kodlaşdırılıb. Vuraq 2 bayıt. Vurulsun. 16 dənə simvolum var. Vuraq 2 üstü 4. Sonra 2 üstü 4. Aha. Bərabərdir. Bu aldığım cavab baytla eləyəsidir. Onu da 2 üstü 10'a bölərəm. 2 üstü 10'a bölərəm. Kilobayta gətirməkdən ötürü. Bu da mənə verər 32 kilobayt. Aha. Mən qrafik informasiyamın həcmini tapdım 192, şəkil informasiyamın həcmini də tapdım 32. Mən ümumi həcmi tapmaqdan ötürü bu 192'nin üzərinə gələrəm nəyi? Gələrəm demək 32 kilobaytı. 32 kilobaytı. Bu mənə nəyi verər? İkisini toplayanda demək 2, 2, 4, 9, 3, 224. 224 kilobayt. Aha. Mən tapdım bunu 224 kilobayt. Artıq mənim mətnimdə var, şəklimdə var. Hər ikisini də topladım. Ümumi həcm mənə verdi 224 kilobayt. İndi deyir ki, sonra bu informasiyanı, yəni bu aldığım bu 224 kilobayt informasiyanı 75% arxivləşdirdikdən sonra 75% arxivləşdirmək həmən informasiyanı 75% kiçiltmək deməkdir. 75% kiçildirsənsə, onda belə eləyərəm mən. Demək, mənim 100%-imə uyğundur. 75% kiçildirəmsə, demək, 100%-imə uyğundur 224 kilobayt. 75% demək, bunu neynədim? Əgər kiçiltdimsə, yerdə qaldı 25%. 25%-imə bəs neçə kilobayt uyğundur? Bunu tapıram tənasüblə. Burada da x bərabərdir, yəni h bərabərdir. Bu h kilobaytdır da bu. H kilobayt. Aha. H bərabərdir. 224'ü vururam 25'ə. Vururam 25'ə. Bölürəm neçəyə? 100'ə. 100'ə. Yox. Hada 224'ü vururam 25'ə. Bölürəm 100'ə. Bu da mənə nəyi verir? Bu da mənə ixtisar eləsək qalır. Demək, kalkulyatordan istifadə edeyim. 56 kilobayt. Bunu da tapdım. Demək, 75%'də kiçiltdim.
Sonra artıq mənim həcmim nə qədərdir? Mənim həcmim 56 kilobaytdır. Aha, lap yaxşı. 56 kilobayt. İndi surəti verir mənə. Surət deyir ki, 216 bit bölək saniyədir. Mənim surətim 216 bit bölək saniyədir. Surətim də demək 216 bit bölək saniyədir. Mən zamanımı tapmalıyam. Zamanımı tapanda zamanımı tapıram. Zaman bərabərdir. Həcm bölünsün. Həcmim nə qədərdir? 56 kilobaytı. Kilobaytı bitə gətirirəm. Çünki surətdə baxıram ki, bit var. Vururam 213-ə ki, bitə gətirim. Yazıram 56 vurulsun. 213 bit bölünsün 216 bit bölək saniyə. Aha. Bitlər ixtisar gedir, saniyə qalxır yuxarı. 56-nı yazaram, 7 vuraq 8. 7 vuraq 2 üstü 3 kimi yazaram. 2 üstü 3'ü 2 üstü 13'e vuranda 2 üstü 16 eləyir. Bax bu 2 üstü 16 ilə 2 üstü 16 ixtisar gedir. Bitlər də ixtisar gedir. Saniyə qalxır yuxarı, olur neçə? 7 saniyə. 7 saniyə. Cavab oldu C variantı. Ümid eləyirəm aydındır. Sonra gəlirəm 30-cu suala. 30-cu sual çox asandır. Burada nə deyir? Bax surət veribdi. Surəti veribdi. Demək V bərabərdir. V bərabərdir. Surəti verib demək 2 üstü neçə verib? 32 bit bölək saniyə. Bu mənim surətim. Sonra 16 GB haşım da verib 16 GB. Baxıram ki, mənim surətim bitnəndir deyə 1 GB-ım neçə bitdi? 2 üstü demək neçə 33-dür də. 2 üstü 33 bitdi. Aha, mən nəyə tapmalıyam? Zamanımı taparam. Zaman bərabərdir. Həcmim neçədir? 2 üstü 16 vuraq. 2 üstü 33. Həcm bit bölünsün neçəyə? Surətə. Surətim neçədir? Surətim də mənim 2 üstü 32-dir. 2 üstü 32 bit bölək saniyədir. Bax, bitlər ixtisar getdi. Bu 16-nı belə yazaram. Yazaram 2 üstü 4 vurulsun 2 üstü 33. Bölünsün 2 üstü 32. Baxın, bu 33 ilə 2 üstü 32 getdi. Burada qaldı 2 üstü 4 vurulsun 2. 2 üstü 4 16'dır. 2'ye de vuranda elədi 32 saniyə. Baxın. Bu da neçənin həlli? 30'un həllidir. Aha. 32 saniyə. Cavab elədi nə? 32 saniyə. Bu da belə. İndi gəlirik növbəti suala. 31-ci suala. Görək 31-ci sualda nə deyir? Sadə sual nümunəsidir bu da. Demək deyir ki, cədvəl verib. Cədvəldə Google verib 1500. Sonra Yahoo-da verib 2700. Sonra Google-la Yahoo-nun kəsişməsini verib 1200. Mənə deyir ki, Google-la Yahoo-nun birləşməsini, birləşməsini deyir, soruşur. Bax, əvvəl şəklimizi çəkək, sonra görünən vəziyyətləri yazaq, görünməyəndə tapaq. Demək gəlir 31-ci suala. 31-ci sualda nə deyir? Baxın, indi gəlin şəkili çəkək. Google nə qədərdir? Google 1500'dür. Yazıram Google-u 1500. Sonra demək Yahoo-da 2700'dür. Hər ikisinin demək kəsişməsi neçədir? 1200'dür. Baxın, Yahoo əgər bu ümumi 2700 isə bu hissə 2700-dən 1200-ün çıxasıyam. Bura qalır 1500. Sonra burada da demək Google özü 1500'dür. 1200'ü kəsişməyə düşür. Bura düşür neçə? 300. Məndən nəyə soruşur? Hər ikisinin birləşməsini, iki dairəni bir yerdə hesablayırıq. Yazırıq belə 300. Üstə gələk 1200.
Üstə gələk 1500 bərabərdir. Demək hesablayırıq. Bu da mənə verir 30 min. 30 min. Bəli, 30 min. 300-ün üstünə 1200 gələndə 1500. 1500-ün də üstünə 1500 elədi. 30 min yoxu 3 min. 3 min. 1500 bəli. 1500-ün üstünə 1500 3 min elədi. Keçək növbəti suala. Keçirik növbəti suala. 32-ci suala. Görək 32-ci sualda nə deyir? Demək, 15 megabayt həcmə malik müəyyən mübadilə kanalı ilə 384 demək bit bölü saniyə sürətlə ötürülür. Bu zaman ərzində 128 bit bölü saniyə sürətlə digər mübadilə kanalı ilə neçə megabayt həcmə malik fail ötürmək olar? Biz bilirik ki, fizikadan da bilirsiniz ki, həcmlə sürət necə mütənasibdir? Düz mütənasibdir. Yəni 32-ci sualı deyirəm. Demək, h bərabərdir, nədir? Sürət vurulsun zaman. Mən buradan görürəm ki, demək, həcmlə sürət nədir? Düz mütənasibdir. Əgər düz mütənasibdirsə, onda deyirəm ki, mənim 15 megabaytım hansı sürətlə ötürülübdür? Demək, 384 bit bölü saniyə ilə ötürülüb. Deyirəm, yaxşı, bəs onda neçə megabaytım mənim demək 128 bit bölü saniyə ilə ötürülür. Mən burada nəyə tapıram? Yazıram ki, h megabayt bərabərdir. 128-i vururam 15-ə, bölürəm 384-ə. Aha. Bunu da demək ixtisar eləyəndə yerdə nə qalır? Demək 5 megabayt. 5 megabayt. Yəni 128-i yazıram ki, üstü 7 vuraq 15. Burada da 384-dür yazıram. Hə, ixtisar eləyəndə demək elə 384-ü belə də yaza bilərsiniz də siz. Baxın, siz kalkulyatordan istifadə eləmirsiniz. İndi bunu necə yazın, onu göstərdim sizə. Baxın, lap belə yazım qoy. Siz yazan kimi yazım. İxtisarı belə apararsınız. 15 vurulsun 128. 128'i 2 üstü 7 yazaram. Vuraram 15. 384'te 128 vuraq 3 deməkdir. Yəni 128'i 2 üstü 7 yazaram. 128 vuraq 3 kimi yazaram. Bax 2 üstü 7'lər getdi. 15'də 3'ə böləndə 5 düşdü. 5 megabayt. Ümid eləyirəm aydındır. Növbəti 33-cü suala keçirəm. 33-cü sualda deyir ki, demək, burada sürəti veribdir. Sürəti nə qədərdir? Sürət veribdir, demək, 221 bit bölü saniyə ilə veribdir. Şəklin A-sı, B-si veribdir. Həcmdən söhbət gedir. Və 16 bit dərinliyində. Dərinlik deyirsə, burada balaca E-nin özün verib. Balaca E-nin özün verib. İndi mən burada əvvəl şəkli verirdi, həcmi də verirdi. Burada məndən nəyə soruşur? Zamanı soruşur. Mən zamanı tapmaqdan ötürü demək, nə etməliyəm? Həcmi bölməliyəm, demək, sürətə. Baxıram ki, mənim həcmimi tam verməyibdir. Mənim həcmimi özüm tapmalıyam. Özüm tapmalıyam və şəkil informasiyamın həcmini özüm tapmalıyam. Birinci həcmimi tapıram. Həcm nəyə bərabərdir? Baxın, 33-cü sualdan söhbət gedir. Demək, həcm bərabərdir. A vuraq B, bir də vuraq M bit. Həcmə aid bütün hər bir şey məndə var. Yazıram, H bərabərdir. A, B nədir? 1024 vurulsun 2048. Bir də vuraq N. Dərinlikdən söhbət gedirsə, elə balaca N-in özün veribdir burada. 16 bitə. 16 bit. Aha. İndi 16 bitə verdi. Yəni, burada da bunları bu 2 üstü 10'dur. Bu da 2 üstü 11'dir. Vurulsun 2 üstü 4. Bu 225 bit eləyir. Bu mənim həcmim. İndi sürətimə baxıram. Sürətim nə qədərdir bəs? 221 V də bərabərdir. 221 bit bölü saniyə.
Həcmim verilməmişdi. Mən həcmimi tapdım. Mənim həcmim 225 bitdi. Düzdürmü? Surətimi də veribdi. İndi zamanımı tapa bilərəm çox asanlıqla. Həcm bölünsün. 225 bit bölünsün surətə. Surətim nədir? 221 bit bölək saniyədir. Demək bitlər ixtisar gedir. 220 demək 225-i də 221-ə bölürəm. Bu da mənə verir 204. 204 saniyə qalxır yuxarı. Demək 16 saniyə. 16 saniyə. Demək burada da cavab nə oldu? 16 saniyə olmuş oldu. İndi keçirik növbəti suala, yəni 34-cü suala. Deyir, şəbəkə ilə ötürülməzdən əvvəl informasiya ilə kodlaşdırılır ki, həcmi 2 dəfə artır. Əgər şəbəkənin ötürülmə sürətini verir V, ilkin həcmdə 3 kilobayt olarsa, elə buradan yazıram. Baxın, məndən nəyə soruşur demək? Biraz belə eləyək. Məndən demək nəyə soruşur? Məndən elə, gəlin buradan yazaq, 33, indi 34-ü yazaq. 34. Baxın, 34-ə baxaq elə burada. Deyir ki, şəbəkə ilə ötürülməzdən əvvəl informasiya elə kodlaşdırılıb ki, onun demək nəyi? Onun demək elə kodlaşdırılıb ki, onun həcmi 2 dəfə artıb. Şəbəkə ilə kodlaşdırılmazdan əvvəl elə ilkin həcm deməkdir bu. İlkin həcm, şəbəkə ilə ötürülməzdən əvvəl informasiyanın həcmi ilkin həcmidir. İlkin həcmin deyir 2 dəfə artırmışam. İlkin həcmdə nə idi? 3 kilobayt idi. Deyir, bax bu 3 kilobaytı mən 2 dəfə artırdım. 3 kilobaytı 2 dəfə artıranda bu mənə 6 kilobayt verir. Düzdürmü? 6 kilobayt. İndi sürətim nə qədərdir? 12 vuraq 2 üstü 10. Mənim də sürətim bərabərdir. 12 vuraq 2 üstü 10 bit bölək saniyə. Aha, baxıram ki, mənim sürətim demək bitlə verilibdir. Amma həcmim kilobaytdır. Mən elə bunu bəri başdan 2 üstü 13-ə keçirdib, vurub bitə çevirərəm. Bitə çevirərəm. Onda nə edirəm? Yazıram ki, 34-dən söhbət gedir. Yazıram T bərabərdir. 6 vuraq 2 üstü 13 biti bölürəm surətə. 12 vuraq 2 üstü 10 bit bölək saniyə. Bit bölək saniyə. Bax, bitlər ixtisar gedir. Saniyə qalxır yuxarı. İndi ixtisar eləyək. 2 üstü, bax, 6 ilə 12 ixtisar gedir. Burada qalır 2. 2-ni 2 üstü 10-a vuranda 2 üstü 11 eləyir. 2 üstü 13-ü də, demək, 2 üstü 11-ə böləndə 2 üstü 2 qalır. 2 üstü 2. O da eləyir necə? 4 saniyə. 4 saniyə. Demək, 34-cü sualda da cavabımız oldu nə? T bərabərdir. 4 saniyə olmuş oldu. İndi keçirik 35-ci suala. 35-ci sualda görək nə deyir? Deyir ki, ötürülmə surətin veribdir. Deyir, ötürülmə surəti 35-ci sual. Hələ mən keçirəm 36-ya. 35-ci sual. Rabitə kanalı ilə 360 megabayt məlumat ötürülmüşdür. Məlumatın 40%-ni, yəni 360-ın 40%-i 9 vuraq 222 bit saniyədir. Sürəti verib. Məlumatın 40%-nin sürəti 9 vuraq 222-dir. Yerdə qalan 360-ın 40%-ni tapırıq. Sonra 360-dan o tapdığımızı çıxırıq ki, yerdə qalanını tapaq. Qalan hissəsinin də 224 bit bölək saniyə sürətlə gedir. Deyir, məlumatın ümumi ötürülmə müddətini tapın. Ümumi T-ni tapmalıyam. Birinci T-ni də tapıram. İkinci T-ni də tapıram. Sonra da qayda onları toplayıram. Baxın indi. Keçək 35-ci suala. Baxın, indi 35-ci sualı tapaq. Deyir ki,
rabitə kanalı ilə ümumi 360 megabayt məlumat ötürülübdür. Məlumat yarı-yarı ötürülüb. Birinin sürəti 9 vuraq 222 bit saniyədir. Qalanı isə 2 vuraq 224 bit saniyə sürətlə ötürülüb. 2 yerə bölünüb məlumat. Məlumat 2 hissəyə bölünüb. Birinci hissədə məlumat nə qədərdir? Gəlin onu tapaq. 360 megabaytın 40%-dir birinci hissədə. Bax, 360 megabaytın 40%-ni tapaq. Bax, 360-ın 40%. Bu mənə nəyi verir? 360-ı vuraram 40-a, bölərəm 100-ə. Demək, sıfırlar ixtisar getdi. 36-ını da 4-ə vuranda bu da mənə verir 144 megabayt. Bax, bu belə. İndi 144 megabayt olanda mənim həcmim 144 megabayt olanda bunun sürəti nə qədər olub? Mənim həcmim 144 megabayt olanda bunun sürəti olub nə qədər? Bunun sürəti olub demək 9 vuraq 222 bit saniyə olub. Düzdürmü? Buradan bu zamanı tapıram. Buradan bu teyini tapasıyam. Neyinirəm? Demək 144 megabaytı 144 vuraq 2 üstü 23 demək hədə 144 vuraq 2 üstü 23 144 vuraq demək burada hər şey 144 megabaytı 1 megabaytım 2 üstü 23'dür 144 vuraq 2 üstü 23 biti. Demək bölürəm nəyə? Bölürəm 9 vuraq 222-yə. Deyib buradadır. 9 vuraq 222-yə. Bit bölə saniyə. Saniyə yuxarı qalxır, bitlər ixtisar gedir. Bunu da buna böləndə eləyir 32 saniyə. Aha, bu mənim birinci zamanım. Yəni T1-im. Tapdım. Axı burada demişdi, qalan hissəsi 360-ın 40%-ni tapdım. Ümumi mənim məlumatımın həcmi, ümumi həcmim 360-dır. Əvvəl 360-ın 40%-ni tapdım. Yerdə nə qədər qaldı? H-dan yerdə nə qədər qaldı? İndi ikinci H-ımı tapıram. Bu mənim H1-imdir. İkinci H2-im nə qədər olur? Yerdə qalan məlumat 360-dan mən o nəyə çıxaram? Mən çıxaram, demək 40%-i tapdım, 144 elədi də. 144-ü. 360-dan da mən 144-ün çıxaram. Yerdə qalar demək 4, 6, demək 1, 216. 216 nə? Megabayt. Mənim həcmim 216 megabaytdır. Həcmim 216 megabaytıda isə 224 bit bölə saniyə sürətlə ötürüb. Onda ikinci T2 bərabərdir. T nə idi? Sürət. V2 bərabərdir. Sürətim nə qədərdir? 224 bit bölə saniyə. Onda sürəti zamanın bərabərdir. Zaman bərabərdir. 216 megabaytı 223-ə vuraram. Bitə çevirərəm. Bitə çevirərəm. Bölərəm. 224 bit bölə saniyə. Bitlər ixtisar gedir. Saniyə yuxarı qalxır. Bunlar da ixtisar gedəndə 216-nı 108 vuraq 2 kimi yazaram. Bir də vuraq 223 yazaram. Bax, o belə yazım da. 2 vuraq 108, bir də vuraq 223. Altda da 224-dür. Bax, bu 2 ilə 223, bir də 224 ixtisar getdi, qaldı 108 saniyə. Aha, 108 saniyə. İndi məndən birinci zamanımı da tapdım mən. İkinci zamanımı da tapmışam. Məndən məlumatın ümumi ötürülmə müddətini istəyir. Yəni, ümumi ötürülmə müddəti bərabərdir. Demək, T1 üstə gələk T2. Yəni, mən 32 saniyənin üzərinə gələrəm 108 saniyəni. Bu da mənə nəyi verər? Demək, 140 saniyəni vermiş olar. 140 saniyə. Cavab da nə eləyər? 140 saniyə eləmiş olar. Demək, 35-də oldu 140 saniyə. İndi keçirik növbəti suala. 36-cı suala. 36-cı sualda deyir ki,
36-cı sualda deyir ki, sürət verilibdir və həcmi də 20% sıxlaşdırıb. Yox, 36-cı sual. Sürəti verib, həcmi də verib. Dəqiqə ilə zaman istəyir. Çox sadə sual nümunəsidir. Baxaq. Demək, 36-cı sual. Biz 35-i yazdıq, bəli, indi 36-dayıq. Çox sadədir. Demək, 36-da mənim sürətimdir, verib. Sürət bərabərdir. 3 vuraq, 2 üstü 22 bit bölək saniyə. Bu mənim sürətim. Sonra həcmi də verib. Həcm nəyə bərabərdir? Demək, 900 megabayt. Mən baxıram ki, sürətin bit bölək saniyə ilə də megabaytı da 223-ə vurub bitə çevirərəm. Aha, indi məndən zamanı istəyir, özü də dəqiqə ilə istəyir, dəqiqə ilə istəyir. Baxın, mən zamanımı tapıram. Mən bilirəm ki, zamanım bərabərdir, həcm bölünsün, həcmim nədir? 900 vurulsun, 2 üstü 23-dür. Biti bölürəm nəyə? Bölürəm sürətə. 3 vuraq, 2 üstü 22 bit bölək saniyə. Aha. Demək 223, bu da 222 getdi, 2-nin özü qaldı. 9 ilə 3 ixtisar getdi, 3 qaldı. 300-ü də 2-yə vuranda elədi 600 saniyə. Axı məndən bu zamanı dəqiqə ilə istəyir. Ona görə də nə edirəm? 60-a bölürəm. 600 də 60-a böləndə eləyir 10 dəqiqə. 10 dəqiqə. Demək bu da nə oldu? 10 dəqiqə eləmiş oldu. Keçirik 37-ci suala. 37-ci sualda nə deyir? Burada elə yerim qalıbdı, burada yazasıyam. 37-ci sual. 37-ci sualda sürəti verib lap yaxşı. Sürətim nə qədərdir? Demək 222 bit bölək saniyədir. Bunu başqa qələmlə yazım, qoy başqa rəhlə yazım. Bunu da qırmızı ilə yazaq. Demək 37-ci sual. Demək mənim sürətim verib. 37-ni yazıram. Sürətim nə qədərdir? 222. 222. Demək bit bölək saniyə. Sonra mənim həcmim 40 megabaytdır. Amma 20% sıxlaşdırılar. 20% sıxlaşdırılıbsa, mənim həcmim onda nəyə bərabər olar? 20% sıxlaşdırıb. 20% sıxlaşdırıbsa, yerdə qalma prinsipindən istifadə edirəm. Deyirəm ki, əgər mənim 100%-mə nə qədər uyğundur? 40 megabayt uyğundursa, neçə faiz sıxlaşdırıb? 20%. Yerdə nə qədər qalıb? 80%. 80% neçə megabaytdır? X megabayt. Onda buradan yazıram ki, x megabayt bərabərdir. Neynirəm? 80-i 40-a vurub bölürəm 100-ə. Bu da mənə verir 32 megabayt. Aha, mənim həcmim də var. Artıq mənim həcmim nəyə bərabərdir? 32 megabayta bərabərdir. Aha, indi mən tapıram nəyi? Mən tapıram, demək tapıram nəyi? Məndən nəyə soruşmuşdu? Ən azı neçə saniyə? 37. T-ni tapıram. T bərabərdir, həcm bölünsün. Həcmim nədir? 32 megabaytdır. Bölünsün 222 bit bölək saniyə sürətimə. Megabaytı da bitə gətirmək üçün 223-ə vururam. 205, 223, 228 elədi. 228 nə? Bit. Bölünsün 222 bit bölək saniyə. Bitlər ixtisar gedir, saniyə yuxarı qalxır. Baxıram 228-i də 222-yə neyinirəm? Bölürəm. Bu eləyir 206. 206 mənə nəyi verir? 64 saniyəni vermiş olur. Demək, mənim 37-ci sualda cavabım oldu 64 saniyə. Bu da mənə T bərabərdir 64 saniyəni verir. Aha, bitdi. 38-ci suala baxıram. Gəlin 38-i həll eləyək. Otuz səkkiz.
Nə deyir 38-ci sualda? Baxın, deyir ki, 60 kilobayt həcmə malik şəbəkədə 3072 bit saniyə sürətlə ötürülür. Bax, 38. Aha. Deyir, yaxşı, bəs 2000 həmin müddət ərzində 5120 bit bölə saniyə sürətlə həcmində neçə kilobayt çox olan fail ötürmək olar? Əvvəl bunu birinci həcmin verilib, birinci həcmə uyğun sürət nə qədərdir? Sürət 3072 bit bölə saniyədir. Və ikinci sürətimə uyğun, V2-yə uyğun həcm nə qədərdir, onu tapaq. Yazıram ki, 60 kilobayta 60 kilobayt informasiyanı nə qədər sürətlə ötürüb? Nə qədər sürətlə ötürüb? 3072 demək, 3072 bit bölə saniyə ilə ötürüb. Deyirəm, yaxşı, bəs neçə kilobayta? Neçə kilobayta? Demək, 5120 bit saniyə sürətlə ötürüb. Buradan yazıram ki, h bərabərdir. Nə edirəm? Demək, 5120-ni vururam 60-a, bölürəm 3072-yə. Bu da mənə ixtisar gedəndə qalır, demək, 100 kilobayt. İndi burada deyir ki, gedib 100 kilobaytı həmən dəqiqə qeyd eləməyin. Deyir ki, bu failin həcmindən neçə kilobayt çox olan faili ötürmək olar? Birinci mənim həcmim nə qədər idi? 60 kilobayt idi. Bax, birinci həcmim mənim 60 kilobayt idi. Sonra ikinci həcmini tapmışam. İkinci həcmimi də 100 kilobayt tapmışam. Nə qədər çox məlumat tapdım? Onda ümumi yazıram ki, 100 kilobaytdan mən 60 kilobaytını çıxıram. Qalır 40 kilobayt. Demək, nə qədər çox məlumat tapmışam? 40 kilobayt çox məlumat ötürmüş olam. Bu da belə 38-ci sual. İndi gəlim 39-cu suala. Baxaq görək 39-cu sualda nə deyir? Deyir, avtomatik qurğu 26 hərfdən ibarət ingilis əlifbasının böyük və kiçik hərflərindən və 16-lıq say sisteminin simvollarından ibarət əlifba tərtib eləyib. Bu əlifbanın hər simvolunu eyni uzunluqlu minimal mümkün bit sayı ilə kodlaşdırdı. Bu əlifbanın köməyi ilə 128 səhifə və hər səhifədə 256 simvol olan məlumat faili hazırlandı. Bu mətn faili 212 bit saniyə sürətlə ən azı neçə saniyə ötürürlər? Baxın, təkrar bir də oxuyuram. Deyir ki, avtomatik qurğu 26 hərfdən ibarət İngilis əlifbasının böyük və kiçik hərfləri. Biz bilirik ki, İngilis əlifbasında 26 dənə hərf var. Amma həm böyük, həm kiçik vurğuluyursa, 26-nın üstünə 26 gəlirsən, bu sənə verir 52-ni. Və eyni zamanda deyir ki, 16-lıq say sisteminin simvollarından ibarət. İngilis əlifbasının həm böyük, həm kiçiyi deyirsə, 26-nın üstünə 26 gəlirsən, bu sənə verir 52-ni. Bir də 16-lıq say sisteminin simvollarından ibarət. Mən bilirəm ki, 16-lıq say sistemində nələr istifadə olunub? Hansı rəqəmlər var? Bax, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Qalan 16 dənə simvola tamamlamaqdan ötürü A, B, C, D, E, F. Bax, bu simvollardan istifadə olunub. Yerdə qalan bu simvollar var. A, B, C, D, E, F. Neçə dənədir? 1, 2, 3, 4, 5, 6. Bax, bu A, B, C, D, E, F. Bax, bu 6 dənə simvol İngilis əlifbasının içində varmı? Var. Olduğu üçün, bax, bu 6 dənə simvolu 52-nin üzərinə gəlmirəm. Mən ümumi əlifbamı tərtib eləməkdən ötürü 52 dənə bax bu İngilis əlifbasının üzərinə da bu hərfləri gəlmirəm. Zaten bu bunların içində var. Yerdə qalanların gələn bax bu rəqəmləri 0-dan 9 daxil olmaqla neçə dənə rəqəmim var? 10 dənə. 52-nin üstünə 10 gələndə neçə eləyir? 62. Demək mənim əlifbam 62 simvollu əlifbadır. 62 simvollu əlifba. 62 simvollu əlifbada mən bilirəm ki, bir simvolum nə qədərdir? 6 bitdir. Hardan tapdım? Baxın, 62 yerləşir 2 üstü 5 ilə 32 ilə 2-nin qüvvətlərinin ortasına atıram. 2 üstü 6-nın arasında yerləşir, düzdürmü?
Onda mənim əlifbamda bir simvolumun informasiya dəyəri 6 bitdir. Bu 6 bit 62 2/5-in içində yerləşə bilmir axı. 2/6-nın içərisində yerləşə bilər. Ona görə bir simvoluma düşən informasiyamın dəyəri 6 bitdir. Aha, lap yaxşı. Onu gəlib indi arxasını davam eləyirik. İndi məndən nəyə soruşur? Bura qədər mən əlifbamı təyin elədim. İndi buradan bu tərəfə deyir, bu əlifbanın hər bir simvolu eyni uzunluqlu və minimal mümkün bit sayı ilə kodlaşdırılıb. Tapmışam 6 biti, bu heç. Bu əlifbanın köməyi ilə 128 səhifə, hər səhifədə 256 simvol olan mətn faylı hazırlanıb. İndi mətnimin informasiya tapıram mən. H bərabərdir. Sonra burada zamanımı tapmalıyam da, zamanımı tapmalıyam. Surətim də verilib. Mən indi buradan həcmini tapıram. H bərabərdir. Baxın, burada 6 bitlə kodlaşdırılıb. 6 bit vurulsun. Burada 128 səhifə var. Vuraq 128. Bir də vurulsun. Sonra nə var? 256 simvol var. 256 simvol var. Düzdürmü? Burada bitlə saxlayıram. Niyə? Çünki mənim surətimi burada verib V bərabərdir. 212 bit bölək saniyədir. Surətim bitləndir deyə, ona görə elə bunu bit kimi saxlayıram. Yazıram 6 vurulsun, 128-i 256, 128 2/7-dir, 256 da 2/8-dir, 2/7-ni 2/8-ə vuranda 2/15 eləyir, 2/15. Lap belə də yazaram. 6-nı da yazaram 3 vuraq 2 kimi, onu da vuranda 2/15-ə, bu mənə verir 3 vuraq 2/16 nə? Demək bit. Aha, bunu tapdım. Bu mənim həcmim. Surətim də var. Həcmimi verib, surətim də var. Onda nə edirəm? Lap yaxşı. Həcmimi surətimə bölürəm, zamanımı tapıram. Zaman bərabərdir həcm. Həcmim neçədir? 3 vuraq 2/16. 3 vuraq 2/16-nı mən bölürəm 200 biti, bit də yazın bu bölündə. Bölürəm 2/12, bit bölək saniyə. Bitlər ixtisar gedir, yoldaşlar. Saniyə qalxır yuxarı. Baxın indi. 2/16-nı 2/12-yə böləndə 2/4 qalır. 2/4 16-dır. 16-nı da 3-ə vuranda elədi 48 saniyə. Cavabım nə oldu? Cavabım oldu 48 saniyə. Yəni 39-cu sualda oldu. Cavab 48 saniyə. Bir dəqiqə burada cavabı da qeyd edək. 48 saniyə. Aha, bu da 48 saniyə. İndi gəlirik 40-cı suala. Aha, 40-cı sual. Görək 40-da nə deyir? Birinci silək. Şəklimiz var. Şəklimizi çəkək. Aha, baxırıq burada demək, baxıram ki, baxın, şəkil çəkmək istəyirəm. Görürəm ki, bax bu üçünün cəmi mənə nəyi verir? Bax, riyaziyyat, informatika, fizikanın birləşməsi 1050-dir. Amma bu üçün cəmləyəndə mənə 1050-ni aşmamalıdır. Baxıram ki, burada 1050-ni aşıb. Baxın. 1050-ni baxıram ki, burada aşıb. İndi qulaq asın. 700-ün üstünə 400 gələndə 1100 eləyir. 1100-ün də üstünə 290 gələndə 1050-ni aşır. Ona görə də bunlar yan-yanaşı kəsişməməlidirlər. Kəsişmələri yoxdur bunların. Bunlar yan-yanaşı çəkiliblər. Yan-yanaşı. Söhbət 40-cı sualdan gedir. Bax, 40-cı. Bunlar yan-yanaşı çəkiliblər. Mütləq yan-yanaşı çəkiliblər. Yan-yanaşı çəkiliblər. İndi görək necə olub ki, bunlar hansı-hansınındır. Hansı-hansınındır. Demək, baxıram ki, burada riyaziyyatla informatikanın kəsişməsi var. Riyaziyyatla informatikanın kəsişməsi varsa və eyni zamanda məndən riyaziyyatla fizikanın da kəsişməsini soruşur. Onda demək ki, riyaziyyatla fizikanı mən yan-yanaşı yazmalıyam. Bir də riyaziyyatla informatika yan-yanaşı yazılıb. Onda riyaziyyat ortadadır. Riyaziyyat ortadadırsa və riyaziyyatın da dəyəri nə qədərdir səhifə sayı? 700-dür. Bu belə. Aha.
İnformatika ilə də, riyaziyyatla informatika da kəsişib. Onda riyaziyyatla informatika kəsişirsə, informatikanı da bura qoyuram. Bu nə qədərdir? İnformatikada 400-dür. Yazıram 400. Aha. Sonra bir də var məndə nə? Fizika. Fizika nə qədərdir? Bu da 290-dır. Lap yaxşı. Fizika da bərabərdir 290-a. İndi baxaq görək bunun içində nələr var? Nələr var? Məndən nəyə soruşur? Fizika ilə riyaziyyatın kəsişməsi. Bax, bura fizika ilə riyaziyyatın kəsişməsi budur. Bura x yazıram. Sonra informatika ilə fizika 690-dır. İnformatika ilə fizika 690-dır. Baxıram. İnformatika ilə fizika 690-dır. Hə, lap yaxşı olsun. Sonra riyaziyyatla informatika 250-dir. Riyaziyyatla informatikanın kəsişməsi 250-dir. Bax, bura yazıram 250. Bura 250-dirsə, burada 400-dürsə, onda 400-dən bu 250-ni çıxaram. Yerdə qalar nə? 150. Bax, bura düşər 150. Bura nə düşər bəs? 700-dən riyaziyyata baxıram. 700-dən 250-ni çıxaram. Qalar neçə? 450. Burada olar 450 çıxaq x. Axı x-i bilmirəm. Bəs bura nə olar? Burada olar 290 çıxaq x. Ümumi birləşmə nə qədərdir? Ümumi birləşmə üçünün də birləşməsi 1050-dir. İndi heç nə, içlərin cəmi bərabər eləyirəm 1050. Yazıram belə. Demək 290 çıxaq x, üstə gələk x, üstə gələk demək 450 çıxaq x, üstə gələk 250, üstə gəlsin 150. Bərabərdir 1050-yə. Aha. Burada mənfi x ilə müsbət x getdi. Bunları toplayanda mənə nəyi verir? 1140-ı. 1140 çıxaq x bərabərdir 1050-yə. X də bərabərdir 1140-dan çıxıram 1050-ni. X-im də bərabərdir demək nəyə? 60, 70, 90-a. 90-a. Demək mənim x-im neçəni tapdım? 90-ı tapdım. Məndən nəyə soruşurdu? Məndən soruşurdu riyaziyyatla fizikanın kəsişməsini. Elə bu zaten bu hissəni soruşurdu. Bu hissədə mənə nəyi verdi? 90-ı verdi. Burada cavab nədir? 90-dır. Bu belə. İndi keçirik 41-ci suala. Görək 41-ci sualda nə deyir? Görək. Baxaq. Yenə 41-ci sualda veribdir. Şəklimizi çəkək əvvəl. Görək şəklə əsasən də yola çıxaq. 41-ci sual. Demək, burada 3 dənə veribdir. Baxıram, 3 dənə halqa verib. Mingəçevir, Şirvan. Demək, belə, Mingəçevir. Bu olsun Mingəçevir. Bu olsun Şirvan. Sonra, bu da olsun Mingəçevir, Şirvan, bu da olsun Lənkəran. Mingəçevir, sonra Şirvan, bu da Lənkərandır. Aha. İndi nə deyir? Deyir ki, Mingəçevirlə Şirvanın kəsişməsi 300-dür. Amma hər üçünün kəsişməsi bax bu hissədir. Deyir, bura 50-dir. Yazıram, bura 50. Yazdım 50. Mingəçevirlə Şirvanın kəsişməsi baba bu hissədir. Baba bu hissədir. Deyir bura ümumi, bax bu hissə. Ümumi deyir nə qədərdir? 300-dür. Əgər bura ümumi 300-dürsə, bunun 300-ün 50-si buradadır, onda 250-si bura düşür. 250. Aha. Sonra. İndi gəlin bax bu hissəni açaq, bax buranı. Deyir Mingəçevirlə Lənkəranın kəsişməsi. Mingəçevirlə Lənkəranın kəsişməsi bax buradır. Bunu başqa rənglə eləyim. Deyir bax buradır. Bax buradır. Bax bura. Sonra nə deyir? Sonra da deyir bax bura Mingəçevirlə Şirvanın birləşməsi buradır. Bu bir mötərizənin içində nə deyir? Mingəçevirlə Lənkəranın kəsişməsi. Mingəçevirlə Lənkəranın kəsişməsi. Mingəçevirlə Lənkəranın kəsişməsi buradır, bu hissədir. Mingəçevirlə Şirvanın da, Mingəçevirlə də Şirvanın kəsişməsi buradır. Ümumilikdə bax deyir, bu qırmızı yer deyir 700-dür. Məndən nəyə soruşur? Mingəçevirlə Lənkəranı deyir, bax bu hissəni. Bu hissəni. Demək o qırmızı yer elədiyim, buranı da x qoyaram. Bu üçünün cəmi mənə nəyi verib? 700-ü verib. Yazaram belə. X üstə gələk demək 50, üstə gələk 250, bərabərdir 700.
X də bərabərdir. 700-dən həm 250-ni çıxaram, həm də 50-ni çıxaram. Mənə nəyi vermiş olar? Demək, verər 700-dən 250-ni, sonra da 50-ni. Mənfi 250-dən 50-ni çıxmaq elə mənfi 300 deməkdir. 700-dən 300-ün çıxanda mənə 400 verir. Bax, bu hissə var. Bax, bu 400 elədi məndə. Ay. Bax, bu məndə 400 elədi. Məndə ümumi, amma bu hissəni istəyirək. Mingəçevirlə Lənkəranın birləşməsi bu 400-dür, həm də bu 50-dir. Bax, bu hissə. Onda yazıram belə. 400 üstə gələk 50, o da bərabərdir 450. Demək, 450 imiş. 41-ci sualda cavabımız oldu 450. 450. İndi keçirik 42-ci suala. Hə, 42-ci sualda bax, dərsdə dedim mən sizə bunu. Bax, indi təkrar bir də deyirəm 42-ci sualda. Baxın, uşaqlar, 42-ci sualda nə edirik? Bax, gəlin 42-ci suala baxaq. Bax, 42-ci sualda belə bir variant deyirəm sizə. 42-ci sualda baxırsan, birinci tək-tək verilənləri cəmləyirsən. Kürü, samuru, bir də arazı. Bax, bu üçünün cəmi budur. Bax, bu. 170 üstə gəlsin 80, üstə gələk 90. Bax, bu üçünün cəmi mənə nəyi verir? 340-ı. Digərlərini də cəmləyirəm. Bax, bu hissəni. Digərin cəmi nəyi verir? 30, üstə gələk 10, üstə gələk 20, bir də üstə gələk 285. Bu da mənə verir 345. Sonra da böyükdən kiçiyi çıxıram. 345-dən çıxıram 340-ı. Bərabərdir 5. Demək, burada cavab nədir? Burada cavab 5-dir. Baxın, təkrar eləyirəm. Əgər nə zaman belə eləyirsən, hər üçünün kəsişməsini soruşanda, tək-tək verilənləri cəmləyirsən, o birisilərdə bir cəmləyirsən. Bax, bunlarda bir cəmləyirsən. Böyük hansıdırsa, böyükdən kiçiyi çıxıb cavabı tapırsan. Cavab oldu 5. Bu da neçə? 40, demək, ikinci sual. İndi 43-cü suala baxaq. 43-cü sualda baxırsan, görürsən ki, biri sıfırdır. Biri sıfırdırsa, onda mən neynəməliyəm? Mən onu böl-bölə çəkməliyəm. Yəni, yanaşa çəkirəm. Bunu heç vaxt neynəyə bilmərəm? Bunu, demək, üçünün də kəsişməsindən danışa bilmərəm. Niyə? Çünki biri sıfırdır. Kəsişmənin biri sıfırdır. Baxın, indi. Bunu sileyim. Qırx üçüncü sual. Bax, demək burada nə verir? Bax, qrafla diqrafın kəsişməsi sıfırdır. Bax, qrafla diqrafın kəsişməsi sıfırdırsa, mən onda nə edirəm? Mən onda, baxın, bunu qrafı bura yazıram. Qraf nə qədərdir? 90. Yazıram, bax, bu olsun 90. Sonra diqrafı da bura yazıram. Diqraf nə qədərdir? 62. Bax, yazıram, diqrafı da yazıram. 62. Onda mənim ağacım hara düşür? Ortaya düşür. Ağac nəyə bərabərdir? 83-ə. Lap yaxşı. İndi yerdə qalan əlimdəkiləri yazıram. Mənə hər üçünün nəyin soruşur? Birləşməsini soruşur. Yerdə qalanlara baxıram. Ağacla diqrafın kəsişməsi demək 15-dir. Ağacla diqrafın kəsişməsi 15-dirsə, onda diqraf ümumi 62-dir. 62-dən 15-ini çıxaram, bura qalar 47. Sonra qrafla ağacın kəsişməsi 20-dir. Əgər bura 20-dirsə, onda 90-dan 20-sini çıxaram, bu hissəyə düşər 70. Ağac ümumi 83-dür. Ağacın bir hissəsi 20-dədir, bir hissəsi də 15-dədir. Mən 83-dən 20-sini çıxaram əvvəl. Eləyər 63. 63-dən də 15-ini çıxaram. Qalar neçə? 13-dən 5, 8, 48. İndi ümumi üçünün bir yerdə birləşməsi məndən soruşur. Heç nə, içlərini toparlayaram. Yazaram 70, üstə gələk 20. Baxın, yazaram 70, üstə gələk 20, üstə gələk 48,
üstə gələk 15, üstə gələk 47. Bu hər birinin içləri cəmdə mənə verir 200. Bax belə. Cavab oldu neçə? Cavab oldu 200. İndi 43-cü sualda belə. İndi gəlirəm 44-cü suala. Burada da məsələ veribdi, yəni 44-cü sualı gəlin eləyək. Nə deyir? Deyir ki, demək məlumdur ki, ümumi məlumat məndə nə qədərdir? 240 megabaytdır. 240 megabayt məlumat ötürübdür. Vaxtın ilk yarısında ötürülmə sürətin verib 221 bit bölə saniyə. Qalan vaxtda isə 3 vuraq 221 bit saniyə olarsa, verilənlərin ümumi ötürülmə vaxtını dəqiqə ilə ifadə eləyək. T-ni soruşur məndən. Lap yaxşı. Gəlin yazaq. Demək, 240 ümumi 240 nədir? Megabayt məlumat ötürübdür. Bax, bu mənim ümumi haşım. 240 megabayt məlumat ötürübdür. Vaxtın ilk yarısı deyirsə, demək 2də 1 T-dir, düzdürmü? Yazıram 2də 1 T. Vaxtın ilk yarısında ötürülmə sürəti 221 bit bölə saniyədir. 221-dir. Üstə gələk. Demək, qalan vaxtın 2də 1-i gedibsə, yerdə qalıb 2də 1 T-də, düzdür. Qalan vaxtda sürət nə qədər olub? 3 vuraq 221. Ümumi də nə qədər olubdur? Ümumi cəmdə demək 240 megabaytdır. Düzdürmü? Yazıram 240 megabayt. İndi baxıram ki, burada demək 221-i 2-yə böləndə qalır 220 T. Üstə gələk. Bu 2 vuraq 3 demək burada 3 vuraq 221-dir. 3 vuraq 221. Mən burada tam yazmamışam bir dənə. 3 vuraq 221-dir bu. 3 vuraq 221. Aha. Burada baxıram. 3 vuraq 221-də 2-yə böləndə 220 eləyir. Bərabərdir. Bitnəndir bunlar. İndi mən bunları 20-yə bölsəm megabit eləyər. Ona görə də bunu 240-ı əvvəl 8-ə vuraram, megabitə çevirərəm. İndi baxıram, bunlar axı bitnəndir. 220 T-ni 220-yə bölərəm, burada bitlə eləyərəm. Demək 220 T, bir də bunun yanında nə var idi? Bit bölə saniyə var da, baxın. Bitdən megabitə getməkdən ötürü 220-yə bölərəm. 220-yə böləndə elə bu T eləyir. Üstə gələk. 220-yə böləndə bu da mənə verir 3T. Bərabərdir 240 vurulsun 8. Bu 4T bərabərdir 240 vuraq 8. 8 ilə 4 ixtisar gedir. T də bərabərdir 240-ı vurur 2-yə. Bu da eləyir 480 saniyə. Axı məndən dəqiqə ilə istəyir. Ona görə 480 saniyəni mən 60-a bölərəm. Demək, bu da mənə verər 8 dəqiqə, bəli. 8 dəqiqə. Burada da cavab nədir? 8 dəqiqədir. 8 dəqiqə. Bu da belə. Sonra keçirik 45-ci suala. Cəmi 3 dənə sualımız qaldı. 45-ci sualda da bax diaqramdır. Gəlin tapaq. Aha. Diaqramda nə deyir? Baxıram, bax, indi bax, biri sıfırdır. Biri sıfırdırsa diaqramı yanaşa çəkirəm. Bax, 45-ci sualda. Diaqramı yanaşa çəkirəm. Baxın, bir dənə diaqramım. Bu ikinci. Bu da üçüncü. Yaxşı olmadı, qoyun təzdən çəkim. Demək, baxıram, nə ilə nə sıfıra bərabərdir? Diqrafla qraf. Diqrafla qraf sıfıra bərabərdirsə, qrafım nə qədərdir? Qrafım demək 35-dir. Qrafım 35-dir. Qrafla diqrafı neynəməliyəm? Aralı çəkməliyəm ki, birləşməsin. Diqraf nə qədərdir? Verməyib.
Amma buradan çəkirəm. Ortada nə gəlir? Ortada sxemi qoyuram. Axı çünki diqrafla sxem nə qədərdir? Sxemim də 48-dir. Yazıram 48. Aha. Axı qrafla diqrafla qrafınki 0-dır. Ona görə də aralı çəkdim. Sonra indi içində verilənləri yazıram. Baxıram ki, ümumi 83-ə bərabərdir. 3-ünün cəmi o heç. Qrafla sxem 30-dur. Qrafla sxem 30-dursa, onda bura 30-dur və eyni zamanda demək qrafla sxem də qrafla sxem 30-dur, diqrafla sxem 10-dur. Diqrafla sxem də 10-dur. Bax bura. İndi baxaq görək 35-dən 30-un çıxdım, burada qaldı 5. 48-dən 10-un çıxıram, neçəsi qalır? 18, 18-dən də 10 çıxıram, 8 qalır. Buranı hesablamalıyam, bura 1x qoyuram. Amma 3-ünün cəmi nə qədərdir? 83-dür. Yazıram 5, üstə gələk 30, üstə gələk 8, üstə gələk 10, üstə gələk x bərabərdir 83-ə. Yazıram buradan da, demək bu hissə mənə nəyi verir? Demək 38, 10, 48, 48-in üstünə 5 gələndə 53. Yazıram 53, üstə gələk 53, üstə gələk x bərabərdir 83-ə. X də bərabərdir 83-dən 53-ün çıxıram, qalır 30-u. 30-u. X-imi tapdım 30. Amma 30 qeyd eləmirik, ha. 30 ilə 10-un cəmin tapırıq. 30 ilə 10-un cəmin tapanda, bu yazıram 30 ilə 10-un cəmin. 30 ilə 10-un cəmin, 30, üstə gələk 10. Bu da mənə verir 40. Məndən nəyə soruşurdu? Məndən diqrafı soruşurdu. Diqraf nəyə bərabərdir? Demək 30 ilə 10-un cəminə, yəni 40-a. 40-a bərabərdir. Cavab nə oldu? 40 oldu. Ümid eləyirəm aydındır. Sonra gəlirik 46-cı suala. Görüm yerimiz çatarsa elə 46-nı buradan yazaq. Ya da qoy silək. Ya da qoy buradan yazaq elə. 46-cı sual. Nə deyir? Deyir ki, yol hərəkəti qaydalarının pozulmasının avtomatik qeydə alınması üçün qurğu 2/14 rəng palitrasından istifadə etməklə 2048/512 piksel ölçülü rəngli fotoşəkillər çəkir. Şəkillər kameranın yaddaşında saxlanılır. Bir neçə paketlər şəklində qruplaşdırılır və sonra da 3/222 bit saniyə sürətlə verilənləri emal mərkəzinə ötürür. Bir paketin ötürülməsi üçün 63 saniyə tələb olunarsa, bir paketdəki şəkillərin sayı neçədir? Mən nə edirəm? Əvvəl mən gəlirəm, bir paketin həcmini tapıram. Bir paketdəki olan həcmi tapıram. Yəni, belə deyək də, demək, bir şəklin həcmini tapım əvvəl. Bir şəklin həcmi nə qədərdir? Bax, mənim A-m, B-m də verilib. Eyni zamanda mənim nəyim də verilib? Rəng palitram da verilib. Yəni, böyük enim verilib 2/14. Onda balaca enim neçədir? 14-dür. Bu mənim rəng dərinliyim. A vuraq B-m nə qədərdir? A vuraq B-m də bərabərdir. 2048 vuraq 512. Mən nəyimi taparam? Mən buradan demək bir şəkli taparam. Bir şəkli taparam. Yazaram bir şəkil H bərabərdir. Demək nə? 14 A vuraq B, bir də vuraq demək nəyə? Balaca N-ə. Elədimi? Yəni A-m nə qədərdir? A-m B-m 211 vuraq 2/9-dur da. Yazıram 211 vuraq 2/9, bir də vuraq 14 bitə. 14 bitə. Baxıram, burada görüm nəyə ixtisar gedə bilər. Hələlik 2/23 yox, 2/20-yə ixtisar eləyim, megabitə çevirim. Bu da mənə verir 7 megabiti. 7 megabit. Demək, mənim bir şəklimin həcmi nə qədərdir? 7 megabitdir. Aha, lap yaxşı. İndi digərinə baxaq. Sonra, burada nə deyir? Deyir ki, bir paketin ölçülməsi üçün 63 saniyə tələb olunarsa, bir paketdəki şəkillərin sayı. Bir dənə paketin içində neçə dənə şəkil var bilmirəm. Amma mən bir dənə şəkilimin informasiya həcmini tapmışam. Düzdürmü? İndi bir paketdəki
Ümumi şəkillərin həcmi nəyə bərabərdir? Tapa bilərəm, bəli, bilərəm. Çünki burada mənim surətim də var, zamanım da var. Yazaram, demək belə. Yazaram bir paketdəki, mənim bir paketdəki həcmim h bərabərdir. Surətim nə qədərdir? 3 vuraq 2 üstü 22. 3 vuraq 2 üstü 22 nədir? Bit bölə saniyə. Vurulsun, bax bu 63 saniyə. 63 saniyə. Demək, mən buradan demək tapsam, demək 3 üstü 22 bit bölə saniyəni 63 saniyə demək vursam, bu mənə nəyi verər? Demək, ixtisar gedər 222-yə də bölərəm. Bu mənə verər 756 megabiti. 756 megabiti hardan aldım? Aldığım cavabı da 2 üstü demək neçəyə? 220-yə böldüm. 756 megabit tapdım. Deyirsiniz ki, ay müəllim, niyə megabitə çevirdin? Çünki yuxarıda da megabitlə tapmışdım onun üçün. İndi bu nədir bəs? Bu tapdığım bir paketdəki olan informasiyanın həcmidir, şəkillərin informasiyasının həcmidir. Onda deyirəm, yaxşı, bir şəkilimin informasiya həcmi, məndə bir şəklin informasiya həcmi 7 megabitsə, informasiya belə tənasib qururam. Onda deyirəm, yaxşı, neçə? 756 megabit, 756 megabit paketdə neçə dənə şəkil ola bilər? X şəkil yazıram, X şəkil. Onda yazıram, X bərabərdir, Neyinirəm? Demək, 756-nı mən burada vururam 1-ə, bölürəm 7-yə. Bu da bərabərdir. 756-nı demək 1-ə vurub 7-yə böləndə bu da mənə verir 108 nə? 108 nə? Şəkil. 108 şəkil. Demək cavabım nə oldu? 108 şəkil. Paketdə neçə dənə şəkil var? 108 dənə. Bu da 46-cı sual. İndi gəlib 47-ci suala. Baxın, deyir ki, uyğunluğu müəyyən eləyin. Simsiz ötürmə vasitələri var. Biz şəbəkə dərsində keçdik. Bir də simli ötürmə vasitələri var. Simli ötürmə vasitələrinə nə aiddir? Bax, koaksal kabellər. Kabellərin hamısı simli ötürməyə aiddir. Koaksal kabellə, demək burada optik lifli kabel. Bax, bu kabellər B ilə C aiddir simliyə. Düzdürmü? Simsizə nə aiddir? Mikrodalğalar A. Sonra işçi stansiyalar, bu kompüterlərdən söhbət gedir. Bu deyil. Mikrodalğalar, bir də radio siqnallar. A ilə E. Bu da aiddir simsiz ötürmə vasitələrinə. Ötürmə mühiti olaraq necə idi? Simli və simsiz. Simliyə aid idi. Demək, koaksal kabel, fiber optik kabel, bir də sarımış cütlü kabel var idi. İndi sarımış cütlü kabel burada verməyib. Ancaq fiber optik kabellə koaksal kabel verib. Ona görə B ilə C-ni simliyə aid elədim. 2-yə getdi B ilə C. Simsiz ötürmə vasitələri də mikrodalğalardır, radio siqnallardır. Bir də peyk rabitəsi kanalı ilə yollamaq olar informasiyanı. Amma burada peyk verilməyib, elə mikrodalğa ilə radio siqnal verib. A ilə E. Ona görə də birə də A ilə E demək getmiş oldu. Mən sizlə bununla da demək neynirəm? Dərsimizi yekunlaşdırmış oluram. Şəbəkə və internet bölməsinin mən sizə testlərinin bir izahını çəkmiş oldum. Hələlik növbəti izahlarda görüşənədək.